Uşaqlıq miyomaları nədir? Uşaqlıq miyomaları uşaqlığın əzələ qatından inkişaf edən xoş xassəli törəmələrdir. Yerləşmə yerinə görə 3 növ uşaqlıq miyoması ayırd edilir. Birinci, submukoz miyomlardır ki, endometriya qatının mukoz qatının altında yerləşən miyomlara deyirik. İkinci tip miyomlar, bunlar əzələ qatının içində yerləşən miyomlardır ki, interstisial miyomalar adlanır. Və qarın boşluğuna doğru inkişaf edən miyomalar isə subseroz miyomlar adlanır. Uşaqlıq miyomaların əsas əlamətləri yerləşmə yerindən asılı olaraq dəyişir. Belə ki, submukoz miyomaların ən çox rast gəlinən əlamətləri qanaxmalardırsa, uşaqlıq qanaxmalarıdırsa, interstisial və subseroz miyomların qanaxma ilə heç bir əlaqəsi yoxdur. Bu miyomlar inkişaf etdikdə qarın aşağı nahiyəsində belə vuran ağrılar, aşağı ətraf damarlarında şişkinlik, varikoz genəlmələr, qəbizlik, tez-tez sidiyə getmə, sidik səsini tam boşalda bilməmə şikayətləri olur.